Dəyərli müştərilərimiz, xoş gördük sizləri. Binə Safxozda gözəl belə şəxsi evimiz çıxıb. 3 sot yarımın içində. Maşallah olsun, evin genişliyinə baxın. Tam yaş. Əlavə həyətində yay mətbəxinə kimi. Ev geniş, evin yerləşmə yeri, Məxmər çayının tam yaxınlığı. Həyətən rahat 3-4 maşın yerləşir. İnşallah evimizin sizi tam ətraflı göstərim evimizi. Bağlı çiçəkli evdir. Maşallah olsun. Həqiqi də bağlı çiçəkli evdir. Keçən evimizin birinci yay mətbəxindən sizi tanış edeyim. Sonra keçən evimizin içərisinə. Bax, həyətində əlavə sanitar sanuzel qovşağı var. Ayrı ayrılıqda. Podvalın altına rahat girişi var. Həyətində bulağı var. Bax, burada belə bir həqiqətən zövqlə dizaynla tikilib bu ev. Maşallah olsun, çox gözəldir, genişdir. Yay mətbəxi fikirləşiblər buranın yanı. Keçən evimizin içərisinə yenə deyirəm, çox gözəl zövqlü evdir. Evimiz də ki çox qəşəng. Evin qiyməti də super qiymətli. Yerləşmə yerinə görə şirin suyuna kimi, qaz işığı, hər bir şeyi var. Tam yaşayışlı məhəllə. Evin bax burada gördüyünüz kimi əlavə sanitar sanuzel qovşağıdır bir dənə. Yaşayışlı evdir. Evdə müəyyən əşyalar qalır. Pərdəsinə kimi evdə qalır. Bax, girəndə geniş qonaq otağı. Dedim ki, pərdəsinə kimi hər bir şey qalır. Yataq otaqları da oy maşallah, 40 kvadratdır, 35 kvadratdır. Bir yataq otağıdır. Burada ev yəsinə deyib kondisioner zadı qoya saxlatdıra bilərik, başlı bişirərik. Burada da bir dənə belə mətbəxdir. Mətbəx mövqeləri yəni qalacaqdır 100%. Evimizin qiyməti 76 min manatdan çıxıb, təcili satışdadır. Allah xeyir versin.